Yeltsin bəy, xoş gördük. Xoş gördük. Dünənki əfsər ancamıyla bugün tezdəndən azadlığa çıxmışsınız. Necə oldu tez bazar azadlığa çıxmağınız? Yəni bugün bildiyimizə görə sizi saat 7-dən bıraxıblar. Bəli, saat təxminən 7-yə bir neçə dəqiqə qalmış. Mənim məhsə əməkdaşlar çağırdılar ki, təzili şəkildə əşyaları götürməsən, tərk etməsən, xarının göstərişidir. Hansı ki, dünən axşam bundan bağlı bizə məlumat verilməmiş ki, bizə deyilmişdi saat 9-10 arası. Tədbir olacaq, tədbir vaxtı buraxılacaqsınız. Ancaq nədənsə, məlumdur da, həmişə digər siyasi məhbuslar necə biz deyilən ki, saat 7 tamamda bizi məhsədən kənarlaşdırdılar. Və özləri avtomobil tutdular, taksi xidmətinin xətti ilə bizi şəhərin gənclik deyilən ərazisində düşürdülər. Həbsinizlə bağlı qısaca nə ediləcək? Bununla səbəb nə idi? Nəyə görə həbs olunmuşdur? Mənim həbsimin səbəbi Azərbaycan hakimiyyətinin, yerli məmurların korrupsiya əməllərini, rüşvət əməllərini araşdırmaqdır. Onların bürokratiyasını, cəmiyyətdə insanlarda yaratdığı problemləri işıqlandırmaqdır. Buna görə mən həbs olunmuşam. Mən heç bir cinayət etməmişəm, heç bir rüşvət almamışam. Bugün də qeyd etmək istəyirəm ki, yəni, sadəcə şərlənmişəm, həbs olunmuşam. Məni susturmaq istəyiblər. Buna çalışıblar. Həbsimin səbəbi bu idi, qısara fərqli. Siz həbs olunandan sonra sizin işi Faiq Əmirovun işi ilə, yəni Fətullah Gülən işi ilə də bağlamaq istədilər. Ya cəhdlər oldu. O məsələnin axırı necə oldu? Bəli, bu məsələdə cəhd olundu, ancaq alındıra bilmədilər. Çünki tamamilə absurddur. Mənim ümumiyyətlə dini məsələlərdə elə bir addımım yoxdur və bu çox istədilər ki, bu məsələyə bağlasın, alındıra bilmədilər. Və bu baş tutmadı. Sözünüz, yəni azadlıqda ilk müsahibənizdir. Kimlərə nə demək istəyirəm? Minnətdaram bütün dostlarımıza, vəkillərimə xüsusilə minnətdarlığımı bildirmək istəyirəm. Yerli beynəlxalq hüquq müdafiə təşkilatlarına, Avropa İttifaqına, Amerika Birləşmiş Ştatlarına, insan haqları sahəsində çalışan bütün qurumlara minnətdarlığımı bildirmək istəyirəm. Həbs qeyd etmək istəyirəm ki, həbsdə qalan dostlarımız var. Onların da azadlığı üçün hamımız birlikdə çalışmalıyıq və beynəlxalq insan haqları təşkilatlarını Azərbaycan hakimiyyətinin bu qanunsuz əməllərinə, insan haqlarının pozuntusuna göz yummamağa çağırıram. Çünki dirəniş göstərmək lazım ki, Azərbaycanda fundamental hüquq azadlıqlar qorunsun. Əks təqdirdə bu cəmiyyət üçün çox problematik bir mövzuya çevriləcək, necə ki çevrilibdir. Minnətdarım bildirmək istəyirəm yaxın dostlarımıza və bir daha qeyd etmək istəyirəm ki, mən əf olunmaq üçün müraciət etməmişəm. Bugün də o sözümün üstündəyim, mən Azərbaycan hakimiyyətinə hər hansı bir əf etməmişəm, istəməmişəm və elə bir niyyətim də yoxdur. Mən günahsızam, bu günahsızımı da sübuta yetirmək üçün hüquq müstəvidə, yerli və beynəlxalq məhkəmələrdə öz mübarizəmi davam etdirəcəm. Sağ olun, təşəkkür edirəm. Siz də sağ olun. Təşəkkür.